Hadisə rayonun Balabəhmənli kəndi ərazisində qeydə alınıb. Vazirin 106 markalı 10TZ673 dövlət nömrə nişanlı maşın Bərdə rayon sakini Məmmədov İlqar Əlioğlunun idarə etdiyi Ford markalı 09BR739 dövlət nömrə nişanlı avtomobillə toquşub. Qəza nəticəsində Vazirin 106 markalı avtomobilin sürücüsü Sultan Cəmiloğlu Vəliyev aldığı xəsarətlərdən dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır. Cəmilə Aslanlı, Dünya TV.